Dövlət Məşğulluq Agentliyinin Məşğulluq Tədbirləri Departamentinin özünü məşğulluq şöbəsi müdiri Misirxan Hüseynov hazırdı qulağımızı. Misirxan bəy, sabahınız xeyir olsun. Sabahınız xeyirli olsun. Yəni, ən önəmli mövzulardan biri bugün işdir. Yəni, nə eləsə, məşğul olmaq, faydalı olmaq, yəni özünə, ətrafına, ailənə və s. Elə başlayaq bu proqramdan və bu proqram faydalanan insanlardan. Yəni, bizə mütəmadi yazırlar işlə bağlı, düzdür, indi maaşla bağlı yazanlar var, amma hər halda biz işi olan bir insanla bu mövzunu müzakirə eləmirik. Adətən iş axtaran, yəni işə ehtiyacı olan. Nədir o problemlər? Bölgədəki işsizlikin, yəni Bakı ilə müqayisədə nisbətən yuxarı olmasının səbəbi nədir? İlk öncə mən onu vurğulayım ki, mövcud şəraitdə şəxslərin işsiz və şaxtaran vətəndaşların məşğulluğunun təmin olunması istiqamətində həyata keçirilən tədbirlərin içərisində ən önəmlisi onların işlə təmin edilməsidir, təbii ki. Amma reportajın digər hissəsində mən onu da qeyd edəcəm ki, tək işlə təminat yox, eyni zamanda məşğulluq, Dövlət Məşğulluq Agentliyinin işsiz və şaxtaran şəxslərin məşğulluğunun təmin olunması üçün digər məşğulluq tədbirlərimiz də var, onlardan da bəhs edəcəyik. Bugün regionlarda əsasən işsizliyin, belə deyək də, Bakı ilə müqayisədə digər səviyyədə, yüksək səviyyədə olmasının əsas səbəblərindən biri regionlarımızda işə götürənlərin vakansiya bankına təqdim etdikləri vakansiyaların sayı ilə bağlıdır. Eyni zamanda işə götürənlərin vakansiya bankına təqdim etdiyi vakansiyalara tələb olunan oradakı bilik, bacarıqla bizə müraciət edən vətəndaşların biliklərinin, bacarıqlarının üst-üstə düşməməsi ilə də bağlıdır. Bəzən belə bir hal olur, məsələn, işə götürən bir vakansiya elan edir və həmin vakansiyanın müəyyən bir tələbləri var, həmin tələbləri ödəyə biləcək şəxslər axtarılır. Və o tələbi ödəyə biləcək, əgər bizə müraciət edən şəxs yoxdursa və yaxud da müraciət edən şəxs həmin tələbləri ödəmirsə, artıq işə götürən tərəfindən həmin şəxsin işə cavab olunması, münasib işlə təmin olunması prosesi təəssüf ki, həyata keçmir. Bəs bununla bağlı hansısa bir tədbirlər görülürmü ki, məsələn, regionlarda, istərsə də paytaxtda, məsələn, işə götürənlərin vahid bilinir hansı, necə deyək, kriteriyalara uyğun insanlar isə və bununla bağlı hansısa bir kurslar, məşğələlər, ya hansısa nələrsə görülürmü ki, məsələn, bölgələrdəki insanlar da işsiz qalmasın? Az öncə qeyd etdiyim kimi, Dövlət Məşğulluq Agentliyinin şəxslərin məşğulluğunun təmin olunması üçün həyata keçirdiyi aktiv məşğulluq proqramları var, tədbirləri var. O tədbirlərin içərisində ən mühim proqramlardan biri, aktiv məşğulluq tədbirlərindən biri də peşə hazırlığının təşkil olunmasıdır, peşə kurslarıdır. Peşə kurslarının təşkilində əsas məqsəd vətəndaşların əmək bazarının tələblərinə uyğun şəkildə işə götürənlərin vakansiya bankına elan elədiyi vakansiyalarda qeyd olunan o tələblərə uyğun şəkildə biliklərinin, bacarıqlarının formalaşdırılmasından ibarətdir və bunun üçün vətəndaşlar kurslara cəlb olunurlar, maksimum 6 ay müddətə və həmin kurslarda müraciət etdiyi bu kurs üzrə zəruri bilik bacarıqlar həmin vətəndaşlara öyrədilir və ondan sonra artıq həmin şəxslərin əmək bazarının tələblərinə uyğun işlə təmin olunması istiqamətində müvafiq tədbirlər görülür. Eyni zamanda vətəndaşların məşğulluğunu təmin etmək üçün bizim digər məşğulluq tədbirlərimiz də var. Bunların içərisində vətəndaşların ən çox müraciət etdiyi tədbirlərdən özün məşğulluq proqramını qeyd edə bilərik. Əmək haqqının birgə maliyyələşdirilməsidir, əmək yarmarkalarıdır, əmək birjalarıdır. Təbii ki, işə götürməni az öncə qeyd etdik. Kvota üzrə işə götürmə var ki, bu kimi tədbirlərimiz vətəndaşların məşğulluğun təmin olunması istiqamətində tələbimizdən həyata keçirilir. Yəni, burada bir məsələni dediniz, çox maraqlı, üst-üstə düşmür məsələsi. Bəli. Yəni ki, burada əsas məqamlardan biri, bugün mən iş axtarıram və daxil oluram, deməli, sayta, ya harasa, yəni sizlə əlaqə saxlayıram. Məlum olur ki, orada olan işə götürənlərin tələbləri, tələblərinə mən cavab vermirəm. Yəni, bəzən bu tələblər absurd olur. Yəni, yazılır ki, məsələn, 600 manat, məsələn, 700 manat maaş verirəm, əvəzində 5 dənə dil bilsin, 5 il təcrübəsi olsun, bu olsun, o olsun. Yəni, təcrübə də bir çoxunda var, yəni, mütləq təcrübəsi olsun. Yəni, 20, 21, 22, 23 yaşında insanın 5 il təcrübəsi necə ola bilər? Yəni, bəzən bu tələblər həddindən artıq keçir, veriləcək maaşdan qat-qat üstün olur. Yəni, bu tələblərə nəzarət edə bilirsiniz, yoxsa sahibkar istədiyi tələbi qoya bilər, məsələn, necə olur tənzimlərdə? Çox yaxşı bir mövzuya toxundunuz ki, bəzən elə olur ki, əmək bazarına yeni daxil olmaq istəyən
gənclərdən, xüsusilə işə götürənlər iş təcrübəsi tələb edirlər və bu da təbii ki, mövcud vəziyyətlə üst-üstə düşməyən bir şeydir. Tələbədir, artıq bitiribdir təhsil müəssisəsini və əmək bazarına daxil olmaq istəyir, amma işə götürən həmin şəxsin işlə təminatı üçün ilk növbədə iş təcrübəsi tələbi qoyur. Bugün bizim Dövlət Məşğulluq Agentliyi tərəfindən həmin istiqamətdə də müəyyən belə deyək, layihələr həyata keçiririk. Layihələrimizdən biri də məsələ Yüksəliş adında layihədir ki, burada əsas mahiyyəti ondan ibarətdir ki, bu cür əmək bazarına yeni daxil olmaq istəyən tələbələrə, iş təcrübəsi olmayan şəxslərə biz müxtəlif işə götürənlərdə iş təcrübəsi keçmə imkanı yaradırıq. Və bunun nəticəsində həmin vətəndaşlar eyni zamanda iş prosesi ilə tanış olurlar, müəyyən bilik bacarıqlar formalaşdırırlar və onların gələcəkdə rahat iş tapması üçün də eyni zamanda bu bir fürsət imkanı yaradır həmin şəxslərə. Ümumiyyətlə, hansı peşələr üzrə daha çox vakansiyalar olur? Məsələn, bunlara toxunulma hansı peşələr üzrə vakansiya dedikdə biz daha fərqli bir formada mən istərdim onu deyim. Peşələrə daha çox müraciətlər var. Yəni bugün bizim müraciətlərə nəzər salsaq peşələr üzrə ən çox müraciət olunan məsələn ərzaq və qeyri-ərzaq mallarının satıcısıdır, aşbazdır, mühasibdir, ofisantdır. Eyni zamanda bərbər, manikürçü, vizajist, tikişçi, dərzi və bu kimi peşələrə daha çox müraciətlər var və vətəndaşlar bu kimi peşələri öyrənməyə daha çox maraqlıdır. Mən onu da elə fürsətdən istifadə edərək qeyd etmək istəyirəm ki, bu istiqamətlər üzrə və yaxud da digər peşələr üzrə müraciət etmək istəyən vətəndaşlarımız Dövlət Məşğulluq Agentliyinin yerli bölmələrinə və dost mərkəzlərinə müraciət edərək orada daha geniş formada o siyahı ilə tanış ola bilərlər və əgər istəyirlərsə və eyni zamanda onların həmin sahələr üzrə təcrübəsi, biliyi yoxdursa və bizim karyera məsləhətçiləri tərəfindən həmin şəxslərlə individual görüşlər aparılaraq, əgər müəyyən olunursa ki, şəxsin peşə hazırlığı keçməsinə ehtiyac var, onlar müvafiq peşə kurslarına cəlb olunurlar və işsiz eyni zamanda mülkiyyətində kənd təsərrüfatına yararlı torpaq payı olub digər məşğulluğu olmayan iş axtaran şəxslər həmin o peşə hazırlığına cəlb olunduğu dövrdə onların sosial müdafiəsinin təmin olunması, gücləndirilməsi məqsədi ilə həmin dövrdə minimum əmək haqqı məbləğində Dövlət Məşğulluq Agentliyi tərəfindən şəxslərə təqaüd də verilir. Ha, bu məqam önəmlidir, amma digər bir tərəf var. Biz, deməli, Dövlət Məşğulluq Agentliyi təbii ki, bu işə götürənlərin, deməli, məlumatlarını toplayır bir bazı şəkildə, təqdim edir iş axtaranlara. Burası bəllidir, amma bugün özəl sektor inkişaf edir. Özəl sektor inkişaf edərkən böyük şirkətlər öz tərkibində artıq HR, kadrlar şöbəsi bunu qurur və öz potensial bazasını formalaşdırır. Yəni artıq özəl şirkət elan verir ki, məsələn, hansısa kütlə informasiya vasitəsi ilə qəzetdə mi, haradasa elan verir ki, mənə müraciət edin. Yüzlərlə CV gəlir, təbii ki, sizdə çoxdur. Yüzlərlə CV gəlir. Artıq kadrlar şöbəsi ya HR özü seçir, özünə lazım olan adamı işə götürür. Bir şəkildə götürür. Baxır, indi öz göstəriciləri var, öz tələbləri var. Yəni burada artıq məşğulluq agentliyi oyundan kənar vəziyyətdə qalır. Yəni normalda prosesə cəlb olunmamış olur. Yəni özəl sektora özünü deməli Dövlət Məşğulluq Agentliyinin ünsiyyəti burada qırılır. Çünki yenə deyirəm, iş axtaran birbaşa özəl sektora, şirkətə gedir və işlə təmin olunursa da, olunmursa da onun arasında baş verir proses. Yəni bunu necə tənzimləmək olar ki, bu təşkilatlar işçini, yəni birbaşa özü deyil də, yəni Dövlət Məşğulluq Agentliyinin iştirakı ilə işlə təmin etsin. Çünki belə də sizin gördüyünüz işin əmsalı aşağı düşür. Yəni keyfiyyət olmasa da kəmiyyət düşür. Təbii ki, çox düzgün vurğuladınız və bu istiqamətdə də biz işə götürənlərlə daimi iş aparırıq. Onlarla mütəmadi şəkildə daimi masalar təşkil olunur. Həmin işə götürənlərin xüsusilə o HR komandası ilə görüşlərimiz olur. Həmin görüşlərdə də biz onların istəyinə uyğun və tələblərinə uyğun düzgün namizədlərin seçilib onlara təqdim olunması istiqamətində apardığımız işlər həmin o işə götürənlərə bildirilir, çatdırılır onlara və eyni zamanda da prosesin bizim tərəfimizdən tənzimlənməsində müsbət tərəfləri qeyd olunur. Və digər tərəfdən isə sizin az öncə qeyd etdiyiniz kimi işə götürənlərin bugün məşğul haqqında qanuna əsasən vakansiyanı təqdim edirlər. Amma həmin vakansiyanı vakansiya bankına təqdim etdikləri vakansiyaya namizədlərin seçimində artıq burada bir məcburiyyət yoxdur ki, Dövlət Məşğulluq Agentliyi tərəfindən göndəriş əsasında göndərilən şəxsləri mütləq şəkildə cəlb etməlidir. Eyni zamanda həmin işə götürənlərin onlara müstəqil surətdə kənardan müraciət edən şəxsləri də işə cəlb eləməkdə
onların müstəqil hüququ vardır və prosesi onlar da formada həyata keçirə bilərlər. Hə, bugün üstünlüyümüz nədir? Bizlə əməkdaşlığın üstünlüyü nədir ki, işə götürənlər üçün? Biz işə götürənlərə kifayət qədər böyük bir əmək kadrı, işçi kadrı bazası təqdim edirik və onlara qısa zaman ərzində, mümkün qədər qısa zamanda istədikləri biliyə, bacarığa uyğun kadrların seçilib göndərilməsində biz onlara daha rahat bir imkan yarada bilərik. Və bu, sözsüz ki, proseslərin daha da sürətlənməsi üçün olduqca yaxşıdır. Eyni zamanda mən bir məsələlərini də vurğulamaq istəyirəm. Artıq bizdə son dövrlərdə Dövlət Məşğulluq Agentliyində proseslərin elektronlaşdırılması istiqamətində ciddi addımlar atılıb və ölkənin ən böyük elektron sistemlərindən biri olan əmək və məşğulluq alt sistemi istifadəyə verilibdir. Artıq biz bugün əmək və məşğulluq alt sistemində kifayət qədər işsiz və şaxtaranların bir bazası mövcuddur. Eyni zamanda işə götürənlər də elektron sistemə giriş edə bilirlər, orada vakansiyaların yerləşdirirlər və eyni zamanda işə götürənlər də artıq həmin sistemdən istifadə edərək yox, iş axtaran şəxslərlə ünsiyyəti eyni zamanda onlardan seçim etmək imkanları da genişlənir. Geri gəlmişkən bu rəqəmsal məsələlərlə bağlı biz elə ünsiyyətimiz zamanı mən baxdım Məşğulluq Agentliyinin saytına görə bizim indi izləyən tamaşaçılar hardan, necə, nəyə daxil ola bilərlər. Və burada müxtəlif bölmələr var. Məsələn, mən istəyərdim, peşə hazırlığa müraciət bölməsi var. Və burada müəssisələr üçün müraciət forması, vətəndaşlar üçün deməli, məlumatlar, peşə yönümü nədir deyə məlumatlar var. Yəni, burada əsas, məsələn, alo kariyera dəstək xidməti daxil oluq bura. Bu səhifənin özünə iş lazımdır. Bu səhifə işləmir. Güman ki, növbəti səhifə CV yarat platformasıdır. Baxaq, bu platformaya işləyirmi, bu səhifədə işləmir. Keçid var orada xidmətlərə, keçid hissəsi var. Xidmətlərə keçid. Hal-hazırda yazır, səhifə tapılmayıb. Ana səhifəyə qayıd və geri düyməsini verir. Buradakı xidmətlərin... Məşğulluqda qeydiyyat var, biz buna da baxaq. Bu səhifəyə tapılmadı. Yəni, sizə yaxşı bir sayt işçisi lazımdır, 100%. Xeyr, oradakı məsələ nə ilə bağlıdır? Biz mövcud xidmətlərimizi orada yerləşdirmişik və həmin xidmətlərə müraciət etmək bilavasitə Dövlət Məşğulluq Agentliyinin yerli bölmələrinə və DOST mərkəzlərinə müraciət əsasında həyata keçirilir. Oradakı məlumatlar informasiya xarakterlidir ki, biz hansı layihələri həyata keçiririk və həmin layihələrdən yararlanmaq istəyən şəxslərimiz bizim yerli bölmələrimizə və DOST mərkəzlərinə müraciət edərək həmin xidmətlərimizdən yararlana bilərlər. Ümid edirik ki, növbəti görüşümüz əlbəttə ki, daha çox işləyən insanlar haqqında danışacaq. Yəni, işsizlikdən daha az danışacaq. Çünki doğrudan da biz də istəyirik ki, bizi bax buradan işdən izləsinlər daha çox. Nəinki evdən, səhər saatlarında adam harada olar işdə, işdə gücdə. Misalxan bəy, çox sağ olun, minnətdarım. Hələ də burada açıq məsələlər əlbəttə ki, qalır. Yəni, iş varsa problem də olacaq. Yəni, problem var ki, biz işləyirik, problemlərdən qaldırmaq üçün. Biz də sizə öz təşəkkürümüzü bildiririk və təbii ki, bir böyük bir komanda artıq ölkədə məşğulluq səviyyəsinin yüksəldilməsi, əhalinin məşğulluğunun təmin edilməsi istiqamətində ciddi şəkildə iş aparır. Qarşımızda görəcəyimiz işlər kifayət qədər çoxdur və həmin işlərin də həyata keçirilməsi istiqamətində böyük bir komanda əzmlə çalışır. Təbii ki, ola bilər ki, hətta hansısa bir xidmətdə belə müəyyən qüsurlar varsa, biz onları qısa zamanda aradan qaldırmaq üçün də eyni zamanda əzmdə çalışırıq və çalışmalıyıq da. Uğurlar, minnətdarım, çox sağ olun. Növbəti, yəni, dəvətəndə dediyim kimi, yəni daha çox, daha böyük maaşlı və daha az tələb edən, yəni daha az tələbləri olan şirkətdə, yəni doğrudan da bu özəl sektor daha çox aiddir ki, o qədər çox tələblər qoyurlar ki, baxırsan ki, az qala Şumer əlifbasını bilməlisən ki, sən işə götürsünlər. Bu problemlər var. Ara kəsməmiz ardından sonra davam edəcək.